Da budur ha. Necə ola bilər ki, bu qədər xalqla, ölkə başçısı ilə, deyək ki, xalq arasında bu qədər bağlılıq var. Avropada belə şey yoxdur. Görə bilməzsiniz, doğrudan başqa ölkələrdə belə bir şey yoxdur. Ki, bu qədər xalqla iqtidarın birliyi olsun. Onlar bunu qəbul edə bilmirlər, həzm edə bilmirlər. Onlara lazımdır ki, elə bir lider olsun, elə bir rəhbər olsun ki, onlar onu idarə edə bilsinlər. Nə hansı oyun istəyirlər, törətsinlər. Liviyada, Misirdə, nə bilim, Əfqanistanda, İraqda və digər dövlətlərdə. Amma şükür Allaha bax, mən niyə deyirəm ki, biz öz xalqımızla fəxr etməli? Şuur, yüksək şuuru var, yüksək təfəkkürü var, yüksək mədəniyyəti var və Azərbaycana atılan o çomurları görür və onları rədd edir. Və fikirləşir ki, Allah eləməsin, 92-ci ilin, 91-ci ilin əvvəllərində biz hansı vəziyyətə düşdük? Yəni, o vaxt ulu öndər olmasaydı, indi Azərbaycan haradaydı? Proqnoz vermək çətindir. Yəni, bəzən mən uşaqlara da, tələbələrə deyirəm, çünki onların çoxunun bizim dövlət müstəqilliyimizdən yaşıddılar. 91-92-ci ildə anadan olublar, 25-26, nə bilim, 23 yaşlar var. Deyirəm ki, bax, uşaqlar, siz şükür Allah, bu gün gözəl auditoriyalarda oxuyursunuz, gözəl məktəblərdə oxuyursunuz. Amma fikirləşin ki, belə vəziyyət olmaya da bilərdi, ha? Əgər 92-ci ildən sonra, 93-cü ilin 2-ci yarısında Heydər Əliyev hakimiyyətə gəlməsəydi və bu cür möhkəm, monolit bir dövlət olmasaydı, Azərbaycandan bilirsiniz, Azərbaycanı parçalamaq istəyən qüvvələr həmişə olub. Dişlərin qızamışdılar, Azərbaycanı siz bilirsiniz. Bəli, bəli. Yəni, tamaşaçılarımız da bilir, qoy bilsinlər, xüsusilə mən cavanlarımıza müraciət edirəm, qoy bilsinlər ki, bu müstəqillik, bu inkişaf elə-belə əldə olunmuyor. Qanlar tökülüb bu yolda. Şəhidlər vermişik. Müstəqillik yolunda bizim şəhidlərimiz olur. İllərlə gözləmişik bu müstəqilliyimizi. Bəli, ona görə mən yenə deyirəm, xalqımıza minnətdaram ki, bu müstəqilliyin qədrini bilir və ondan möhkəm yapışıb və anti-Azərbaycan qüvvələr Azərbaycana bata bilmirlər. Nə qədər çalışırlar, görürsünüz. Gecə, gündüz, mətbuat, nə bilim, onların o qeyri-hükumət təşkilatları, o çirkin, belə deyək də, qara yaxma ilə məşğuldurlar. Yapışmır bizə, yapışmayacaq da. Tədbirimiz də yüksək səviyyədə keçəcək. Və Azərbaycan öz yolu ilə inkişaf edəcək bundan da sonra. Fikircə qüvvət olaraq Ulu Öndər həmişə bu fikir vurğulurdu ki, hər bir millət üçün, hər bir xalq üçün, dövlət üçün azadlıq, müstəqillik ən şirin nimətdir. Əvəzsiz bir nimətdir. Sizin elə fikirlərinizə qüvvət olaraq bu müstəqilliyimizin yolunu illərlə gözləmişik, bunun uğrunda mübarizələr aparmışıq, şəhidlər vermişik və həmişə də bu hadisələrin kökündə xalqı, dövləti idarə edən həmişə bir siyasi lider olub. Bəli. O siyasi lider də bizim başımızın üstündə olduğu Ulu Öndərimiz Heydər Əliyev, o həmişə belə bir məfkur ilə yaşadı ki, Azərbaycan müstəqil olmalıdır, Azərbaycanda sabitlik olmalıdır, siyasi firavanlıq olmalıdır. Və millət xoşbəxt, xalq xoşbəxt yaşamalıdır və doğrudan bu çox xoşbəxtdir ki, bugün qazandığımız bütün nailiyyətlərdə hər birində Heydər Əliyevin səsi var, harayı var, imzası var, ruhu var. Belə deyək. Zeyhət hanım, icazə versəydi söhbətimizə bir alaca müvəqqəti ara verərdik. Yenə Ulu Öndərimizin sevdiyi mahnılardan biri. Küçələrə su səpmişəm. Onun öz avazı ilə vaxtla səsləndirib. Opera Balet Teatrının salisti, Respublikamızın xalq artisti Samir Cəfərov hal-hazırda təşrif buyurub. Buyurun Samir bəy. Sima vara ot çalmışam, sima
Küçələrə susamışam, küçələrə susamışam. Yar gələndə toz olmasın, yar gələndə toz olmasın. Küçələrə toz olmasın, yar gələndə toz olmasın. Ay, təşəkkür edirəm. Doğrudan da bizim çox dəyərli burada əyləşin zəhmət olmasa, Samir bəy, xoş gəlmişsiniz, siz də salamlayırıq. Mən də sizdən salamlayıram. Bəli. Cəfət müəllim sizləri. Və bizim maestro Tariyel müəllimi, bizim rəhbərimiz. Bəli. Xoş gəlmişsiniz. Doğrudan çox gözəl, dəyərli mahnılarımız var, musiqilərimiz var. Küçələrə su səpmişəm, yar gələndə toz olmasın, elə gəlsin, elə getsin aramızda söz olmasın. Doğrudan ulu öndərimizin musiqi zövqü də olduğu son dərəcə maraqlı idi. Mütləq bu musiqilər, bu hava, sizdə hansı əhval ruhiyyəni yaradır? Çox yaxşı, bir balaca haşiyə çıxar da. Mən musiqiyə bağlı adamam. Bilirik, son dərəcə bağlısınız. Hətta bayaq Tariyel müəllimə söhbət elədim. Bir iki il yarım tar məktəbinə getmişəm. Amma sonra mənə dedilər ki, ya sən musiqiçi olasansa biz işimizi bilək. Bəli. Ya musiqiçi ol, ya da elm dalınca gedirsənsə elm işimizi bilək. Bəli, siz tarda çalırsınız. Sonra belə qərara gəldilər ki, yox, mən elm dalınca getsəm daha yaxşı olar. Da burada yarımçıq olmayım. Belə siyasətçi üçün poeziyanın içində olmaq nə deməkdir? Mən sizə deyim, bilirsiniz, bizim çox siyasətçilərimiz poeziya nümunələri yaradıblar. Şah İsmaildən elə başlayıb. Bir əlində qılınc, bir əlində qələm. Ona görə də bu çox normaldır və bizim ulu öndərimiz də poeziyanı çox sevirdi. Bayaqda siz elə ondan danışırsınız, musiqini çox gözəl sevirdi. Teatrı çox gözəl sevirdi, tamaşalara gedirdi. Və biz də çalışırıq ki, ondan öyrənək. Bəli. Həmişə incəsənətə və belə. Çox böyük sevgimiz olsun. Sizə ümumiyyətlə daha çox klassik poeziya, yoxsa müasir poeziyamız daha çox yaxın? Yetər ki, yaxşı əsər olsun. Yetər ki, yaxşı əsər olsun. Hər şeyin bir ətri var. Bəli, bəli. Yetər ki, yaxşı əsər olsun. Şükürlər olsun. Bu gündə, dünən əlbəttə olubdur. Bizim başlayaraq, qədim klassik poeziyamızdan, daha keçən əsrin 50-60-cı illərin, 30-cu illəri, Səməd Vurğun, Cəfər Cabbarlı, Hüseyin Cəbbarlı, biz bunlarla böyümüşük. Bunların əsərləri ilə böyümüşük. Süleyman Rəhimov, Süleyman Rüstəm. Biz bunların əsərləri ilə böyümüşük və bugünkü nəsil əlbəttə çalışırıq, imkan daxilində mütaliə eləyib əsərləri də oxuyaq. İncəsənətin bütün növlərinə şamil edirəm bir fikri, istər ədəbiyyatda olsun, istər teatrda olsun, musiqilərdə olsun. Hansı mövzular ürəyinizcədir? Valla, mən sizə deyim, bax, mən bu yaxınlarda çox maraqlı bir kitab oxudum. Alagöz adlı bir deməli əsərdir, povestdir. Bu deməli, qaçqınlıq dövründən Kəlbəcərdə bir insan öz atını itirir o qaça-qaç vaxtında. Ermənilər bunun atını aparırlar, İranasa çox təsirli bir əsərdir, çox gözəl bir deməli, povestdir. Demək olar ki, dünən qurtardım mən onu. Yəni, bu hadisələr baş verir haradasa 91-92, 92-95-ci illər arasında. Var elə əsərlər var, bax, mən dünən axırıncı tamaşıya baxmışam mən. Deməli, bizim az dramada tamaşa. Gedirəm, ayda bir 4-5 dəfə imkan olduqca mən gedirəm. Bir sözlə, insan taliləri hansı aspektdən yanaşırsan, yanaş sizin üçün maraqlıdır. Maraqlıdır, bəli. Əsas budur. Özdə burada mövzu, janr məhdudiyyəti yoxdur. Yəni, yetər ki, yaxşı bir əsər olsun, onu oxuyasan və məsələn, bu yaxınlarda bir ay bundan əvvəl, ya iki ay bundan əvvəl, Anarın, deməli, göz mıncığı belə bir əsəri çıxmışdı. Mən onu da çox gözəl, mənim də oradan çox xoşuma gəldi. O da çox gözəl, dəyərli bir əsərdir. Yəni, hansı mövzuda yazılmasından asıl olmayaraqsa, insan ki, o oxuduğu əsərdən nəsə götürə bilirsə, qidalana bilirsə və ruhu dincəlirsə, inanın, bu hər şəyə dəyir. Niyə də yox deyək? Niyə də yox deyək? Yox deməyək, heç var. Özdə şükür Allah varımızdır. Bizim yazarlarımız da var, gözəl rejissorlarımız da var, gözəl aktyorlarımız da, tamaşalarımız da var. Bu barədə şikayət ola bilməz. Deyir, Qarabağda böyüyən hər kəs Seyyah üstə ağlayır, Şahnaz üstündə gülür. Qarabağdan da danışaq, Qarabağ mövzusuna toxunaq. Ulu öndərimizin də ən böyük gündə arzularından biri oydu ki, Qarabağ tez bir zamanda işğal olmuş torpaqlarımız azad olunacaq, insanlarımız, qaçqınlarımız, məcbur köçkünlərimiz öz yurt yuvalarına qayıdacaqlar. Biz bunlara dözürük. Eyni zamanda biz torpaqlarımızı azad etməyə həmişə hazırıq. Amma sülh imkanlarından
sona kadar istifade edeceğiz. Ve eğer bu imkan var, istediğimize bunun neticesinde nail olabilmesek, biz bütün vasitelerden istifade edip örpaklarımızı hazır edeceğiz. Arazinin sözlüğümüzü terfi edeceğiz. Siz bilirsiniz, bax, bu Qarabağ problemini ki bizə yaratdılar. Bəli, bəli. 1987-ci ildən bu yana Qarbaçovcu problemi yaratdı SSR Dağlamda. Təəssüf edirəm ki, bu problem hələ bu günə qədər həll olunmadı. Düzdür, 1992-ci ildə Minsk qrupu yaratdılar. Onların həm sədrlərini müəyyən elədilər. Amma təəssüf edirəm ki, o Minsk qrupu bu günə qədər hələ heç bir şey həll edə bilməyibdi. Çox təəssüf edirəm. Bax, Birləşmiş Millətlər Təşkilatı, biz bayaq beynəlxalq hüquq böhranından danışırdıq. Bəli, bu qədər danışıqlar gedir. Bilirsiniz, bax, bu qədər danışıqlar gedir, amma beynəlxalq hüquqda indi baxın, 4 qətnamə qəbul olunub. Birləşmiş Millətlər Təşkilatı Təhlükəsizlik Şurasının Samir müəllim 4 qətnaməsi. Da bundan yuxarı universal təşkilat yoxdur. Dünyanın ən böyük təşkilatı, ən nüfuzlu təşkilatı budur. Yaxşı, sən bu 4 qətnaməni qəbul eləmisən. Bunun icrasını təmin elə də. Bunu kağız üçün eləmisənsə, bu nəyə lazımdır? Əgər qəbul edib icrası ilə məşğul olmuşsansa, bu nə deməkdir? Bilirsiniz, bax, ona görə belə olur. Bax, beynəlxalq münasibətlərdə deyəndə ki, böhran, beynəlxalq hüquqda böhran, bax, bu doğrudan insana təsir edir. İndi necə olur? Sual olur. Liviyada, nə bilim, Suriyada, sonra Balkanlarda bir gün ərzində Birləşmiş Millətlər Təşkilatı Təhlükəsizlik Şurasının qətnaməsini qəbul etdilər bir gün ərzində. İmzaladılar və bombaladılar Liviyanı. Yaxşı, sizə lazım olanda bir günə bunu həll edirsiniz. 24 il keçib üstündən. Niyə eləmişsiniz? Bu nə ikili standartdır? Bu nə, bax, belə ədalətsizlikdir? Hə, nə yazıqdır? Amma buna baxmayaraq, yenə deyirəm, ulendərimiz bu məsələni həmişə bizim xarici siyasətimizdə prioritet məsələ hesab edir. O, demək olar ki, iş gününün 80-90%-ını buna həsr edir. Və bu gündə bizim hörmətli, möhtərəm prezidentimiz İlham Əliyev cənabları gecə-gündüz bu problemi məşğuldur. Amma bilirsiniz, insanı incidən nədir? İnsanı incidən bu dünyada ədalətsizliyin bu dərəcədə olmasını təsəvvür eləmək də oradan çox çətindir. O qədər ikili, üçlü standartlar var ki, indi təsəvvür eləyin də, Ermənistan Azərbaycanın 20% torpağını işğal eləyib. Bunu bütün beynəlxalq təşkilatlar hamısı bilir. 1 milyondan çox qaçqın var. Azərbaycanda nə qədər terror, 32-dən çox terror aktı törədiblər. Heç bir təzik yoxdur. Niyə yoxdur? Yaxşı bilirsiniz, bu beynəlxalq dəyərləri bu qədər hörmətdən salmaq olmaz. Bu qədər hörmətdən salmaq olmaz. İndi biz... Demək, qələbənin, Böyük Vətən müharibəsində qələbənin 70 illiyindən danışırıq. Siz bilirsiniz ki, bu qələbədə Azərbaycanın çox böyük rolu olub. Azərbaycan neftinin, Azərbaycan benzininin, Azərbaycan neftinin 70%-ni deməli, alırdı Sovetlər İttifaqı və benzinin 80%-ni alırdı. Bizim bütün tanklar, Sovetlərin bütün tankları, Sovet İttifaqının, bütün təyyarələri, digər deməli, texnikası Azərbaycan nefti ilə işləyirdi. Yaxşı, Böyük Vətən müharibəsində bu qədər əziyyət çəkdiyi azərbaycanlı vətəndaşlar 700 min insanımız getdi müharibəyə, 300 mini qayıtmadı. Bunun əvəzində siz bizə nə elədiniz? Qarabağ problemini yaratdınız, getdiniz. Gəldiniz 1990-cı il yanvar ayının deməli 20-sində, 21-də keçən gedə insanlarımızı qırdınız. Yaxşı, belə olmaz axı. Heç olmasa bilirsiniz, azdan çoxdan bir ədalət hissi olan rəhbərlər qalıbsa gərək bunları düşünsünlər axı. Hadisələrin sonrasını necə görürsünüz? Amma bilirsiniz, mən sizə bir şey deyim də, düzdür, o vaxt biz, yəni SSR məkanına daxil olan ölkələr, o cümlədən Azərbaycan,